Birində anası qayıtdı ki, bəs bizim də uşaq səhərəcən sayaqlayır. Dedim sizin ki, nə deyir? Dedim, nə deyirəm, kirimir, elə yuxuda səhərəcən sayaqlayır ki, puatonan. Ah, deyir, səhərəcən belə danışır. Bir əsgər valideyn də qayıtdı ki, bəs bizim uşaq da sayaqlayır. Nə oldu, Paşinyan? Bax, səhərəcən dedi, belə sayaqlayır. Deməli, birində ayağı qopub, sən öl, özüm ölüm. Deyir, duram gedim Qarabağa. Dedim, mən səndən fəxr edirəm, gür duyuram. Qayıtı, vırışmağa getmirəm, Deyirəm oradakı, ayağımı tapam gətirəm. Bax, bax, baxdım şu psixologiyası pozulub da. Baş təmiz gedib. Dedim, sağal, durarsan gedib bir yerdə tapıb gətirəm. Başqa nə deyim? Bir əsgərdə gördüm, elə əyində çarpayıda öz-özünə danışır ki, artsaq, uje bıla sarsaq. Gördüm, hə, bunun başı gedib də dinmədim.